Ermənistanda Oxurim4.com xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyinin hərbiçiləri və könüllülər arasında 2-ci Qarabağ savaşında həlak olanların sayı 10.764 nəfərə, yaralıların sayı 16.364 nəfərə, itkin düşənlərin sayı isə 763 nəfərə çatıb. Qarabağlı ermənilərə gəldikdə isə onlar arasında 3.522 nəfərin öldüyü, 6.000 nəfərdən artıq erməninin yaralandığı, 234 nəfərin hələ də tapılmadığını vurğulanır.